FIBA Çempionlar Ligasının təsnifat mərhələsində ölkəmizi təmsil edəcək Sabah Basketbol Klubu təlim məşq toplanışını yekunlaşdırmaq üzrədir. Baş məşqçi Rimas Kurtinaitis'in yetirmələri ilk oyuna çıxmaq məqsədi ilə sentyabrın 15-də Antalya'ya yola düşəcək. Tarixdə ilk dəfə Çempionlar Ligasında iştirak edəcəyik. Bu, Avropa basketbolunda çox güclü yarışdır. Orada iştirak etmək istəyirik. Bunun üçün seçmə mərhələni uğurla keçməliyik. Ciddi hazırlaşdıq. Yaxşı komandamız var. Litvada 6 oyun keçirtdik. Bu toplanışdan razı qaldım. Baxmayaraq ki, bir neçə oyunda məğlub olduq. Hansı komandaların oynamasının fərqi yoxdur. Oyundan əvvəl şanslar həmişə 50-50-yədir. Pul, sevgi və uğur sakitliyi sevir. Hər şeyi əvvəlcədən açıqlasanız, hər şeyi itirə bilərsiniz. Yaxşı hazırlaşmışıq. Hazırıq və çalışacağıq. Söz verə bilərəm ki, var gücümüzlə mübarizə aparacağıq. Görək necə olur. Bu il fərqli tip oyunçuları bir araya gətirmişik. Əcnəbləri dəyişdirdik. Düşünürəm ki, indi onlar istədiyim basketbolu oynayırlar. Oyunçuları özüm seçmişəm. Əvvəlkilərin zəif olduğunu söyləmək istəmirəm. Ölkə çempionu olduq. Amma düşünürəm ki, bu mövsüm daha da güclənmişik. Komanda 100% olmasa da, amma 90% hazırdır Çempionlar Liqasının təsnifat mərhələsində. Bəzi məqamlar var, hansıları ki, məşqdə onların üzərində işləyib düzəltdirməliyik. Və inanıram ki, artıq bu qalan 5 günə tam hazır olacaq. Qeyd edək ki, sabah təsnifat mərhələsində ilk maçını Norrköping Dolphins-ə qarşı keçirəcək. Oyun sentyabrın 17-si Antalya'nın Gloria İdman Mərkəzində Bakı vaxtı ilə saat 17:30-da reallaşacaq. Basketbolçularımız təsnifat mərhələsinin 1/4 finalında İsveç təmsilçisini mübarizədən kənarlaşdırarsa, yarım finalda İsveçrənin Friburg klubu ilə görüşəcək. Təsnifat mərhələsinin qalibi Çempionlar Liqasının qrup mərhələsinə vəsiqə qazanacaq.